Salamünaleyküm, Ayusta. Necəsiniz? Nə var, nə yox? Facebookda gördüm, təbrik yazdım olaraq. Sizə belə də təbrik göndərirəm. Masallıdan sizi sevən qardaşların adından, öz adından, usta yoldaşlar adından. Allah sizi başımızın üstündən əsir eləməsin. 100 il yaşayasınız. Həmişə belə dəyərli xalqın, necə deyərlər, hörmətin qazana-qazana yaşayasınız, şərəflə yaşayasınız. Təbrik edirəm, işlərinizdən müvəffəqiyyətlər, uğurlar, xoşbaxtlıq arzulayıram sizə. Salam qardaş, axşamınız xeyir, bağışlayın gec də olsa, indi boşalmışam, başım qarışıq idi. Daha doğrusu, ad günümə görə bəz başım qarışıq idi bu günləri, başqa vaxtlar işə görə. Çox sağ olun, Allah razı olsun, bütün salam göndərən dostlara, salam göndərən ustalara, bütün insanlara, masallı xalqına, bütün hamısına salam söyləyirəm, Allah canlarını sağ eləsin. Bir usta olaraq əlimizdən gələni xalqımıza etməyə hazıram, əsir gəlməyəcəm heç vaxtda. Sadəcə olaraq olur biraz nincikliklər, hansı ki video paylaşıram, izləyən yoxdur, həvəsdən düşürəm, amma yenə də özümə həvəs doğurmağa çalışıram, amma yenə də sizləri videosuz qoymayacam. Amma biraz videoları ara vermişəm, istirahat eləmək istəyirəm. Ona görə də harasa bir 5 gün, 1 həftə, 10 gün ola bizim videolar az-az olsun. Başqa proyektlərə başlamaq istəyirəm. Olur, sağ olun qardaş, Allah razı olsun. Üstəna var mı? Ayşə, əzəsəmə səhəbə. Dəxil soran gəlməyək. Sağ olun, sağ olun, sağ olun, sağ olun. Nə var, nə yox, sən necəsin? Kefin ağır. Yenirsən. Salam qardaş, axşamınız xeyir, bağışlayın gec də olsa. Nə vaxt boş vaxtım olur belə yazıram, yəni üzr sayasız. Siz sual vermişsiniz ki, 200-200 amerikankaya, yəni mildi, sahədə pirbor qoymaq olarmı? Valla, yalan deyərəm, yəni olmayan şeyinizə deyəm sizə, yoxlamamışam. Yəni, ştekirlər bir-birinə gedən şeydir, yəni eyni bir şeydir. Eyni raziyomda olmağını, amma yəni orada nə dərəcədə işləyəcəkdir, işləməyəcək yəni qoymamışam. Çünki mən Mercedes-lərlə çox işləməmişəm. Özüm Rusiyada çox olduğuma görə Azərbaycanda ən az olmuşam da, yəni 2 il olmuşam. Yəni işləmə prosesim. Onun görə də elə rast gəlməyib ki, niyə türüm, baba Amerikan kanı yerinə Yevropeka qoyum, görüm, gedir-getmir. Yəni yoxlama olardı, o nə var, gedib o maşın sökülən yerlərdə birində götürüb orada başqa bir firmologov yoxlayasınız, gedir getmir yəni. Neydi ama bülle. Neyse.
Adam avtomobillərdə disser olur, pisser. O nədir? Nədir o? Pisser. Nə demək istəyir? Pisser nədir? Salam qardaş, axşamınız xeyir. Valla sualınızı hiç başa düşə bilmədim nə olan şeydir. Bisser dediniz, disser dediniz. Avtomobillərdə bisser olur. O nədir? Nə rol oynayır? Yəni bisser siz nəyə nəzərdə tutdunuz? Yəni nə olan şeydir o? Bisser. Keçim, ventilator elə bil harasa sürtülürdü, sonradan deyanda bu xarab olub, bunun video varsa nətər təmir edirlər və nətər dəyişilir. Elə bilirlər ki, hər şey elə deyən kimi burada baza var da, video çəkib yerləşdirəcəm mən. İnsan da ola bilsin, elə düşünür, heç nə. Salam qardaş, axşamınız xeyir. Valla o haqda videomuz yoxdur, amma onu deyim ki, motor təmir eləməkdən sonra da dəyişmək yaxşıdır. Yəni o təmir eləsin, şotkun dəyişsin, eləsin, o müvəqqət olan bir şeydir. Yani. Yaxşısı budur, şotka zbor dəyişin. Çıxsın, yesin. Salam, Samir Müstər, vaxtı sayı olsun, qardaş. Qardaş, bu gün apardım maşını, saldım kompüterə, kompüterin içində göstərmədi. Amma ki, belə xod duyuram, zad niyə verirəm, 2-3 metrə gedir, ondan sonra başlayır maşını, bütün olmağa. Başlı buksuat eləyən kim olur? Deyə verirəm, qabağa gedir. 1, 2, 3, normal atlıçın yəni super işləyir. Neytrala qoyub qaz verirəm, ulusiyyə eləyəm ki, maşın getmək istəyir. Tərpənir yavaşır qabağa getməyə. Həz onun neyin burada tıpan olmadı, başqa nədən ola bilər? Siz şimdi nələ göstərərdiniz, nə deyərdiniz? Zəhmət olmazı bilərdiniz də şübhələndiyin şeylərdən. Amma kompüterdə işini göstərmədi. Zad niyə verir, qaz verirəm, 2-3 metrə normal gedir, ondan sonra başlayır. 1-2-3 metrə gedəndən sonra başlayır, təkər bu qusumat eləyən kim olur? İçində bir onun nəyini yerinə deyib, nəsə belə olur. Amma kompüterdə də işinə göstərməli. Problem var, kompüterdə göstərməli. Salam qardaş, axşamınız xeyir bir də. Qaqa, biz nə tərdi? Bu, mən bir dəfə verib bu söhbəti qutara bilmədim də. Problem var, amma kompüter heç nə göstərtmir. Mən sizə bir dənə bir şey deyim, mən heç nə izlətmirəm. Görürsünüz, bax, nə olur çəkib qoyuram ora. Yalan, gerçək, yəni burada yalan üstünü maskalıyım, mayalıyım, görsədim ki, mən beləyəm, o, mənə lazım deyil. Yəni. Allah göydən baxıram, mən onu yalandan deyim ki, mən beləyəm, onun xeyri yoxdur. Kompüter nə göstərməli deməli, onun kompüteri göstərməyibdi. O baxa bilməyibdi o adam. Yəni o dərdini yoxluğu görə bilməyib orada. Bax bu günləri mənim yanıma bir avtomobil gəlmişdi. Mən açığını deyim. Avtomobil Nissan Almera C15. Yəni bu avtomobillər bilmirəm Azərbaycanda var, yoxdur. Bu avtomobilin bir dənə adı Nissandır, pis yox. Qalan yeri Renault Logan'dır. Yəni, bütün beyin, motor, karobka, hamısı, salon, rul, sükan, tarifədə hamısı Renault Logan'dır. Bir dənə znak Nissan yazılıb, kapotun üstündə Nissan yazılıb, sənətdə Nissan yazılıb. Sio, bəs salam. Bax, indi gör nədir? Kompüterə sallam, kompüter göstərir ki, şeydir. Yəni, Nissan'la girirsən, C15, Almera C15 girirsən, sio, səhvləri hamısını... elə formada göstərir ki, başa düşmək olmur. Yəni, belə bir nipaniyyatından, yəni bu avtomobil problemi nədir? Karobkasında problemi var. Bu adam bu avtomobil karobkası parkokadan çıxmır, yerimdir. Yəni, Tomiz basanda çılçök olmalıdır PPS-in yanında. İkinci çıx, yəni vurdum, rıçak selektor tərpənin yerində. Tərpənmirdi. Biz gün yarım bu avtomobilin üstündə əlləşdik.
bütün sistemini, sxemasını axtardıq. Bunun Raspinivkasını axtarıb tapa bilmədik. Yəni bu maşını düzəlməyincə buradan buraxmadıq. Nətər yəni bu maşında problem var. Maşın dalaqava talçuq verir, buksop gedir. Maşında səhv göstərmir. Maşın dərdi. Deməli bu bilmir də bu adam. Bunu yoxlaya bilmir bu adam. Yoxlaya bilmirsən qardaş. Mən kompüter salacağam. Girdi, girmədi. Yəni bu məni tutdu. Mən demək ki, bunda heç nəyi yoxdur. Mən baxa bilmədim. Deyək ki, mən baxa bilmədim. Mən bunu yoxladım, sayılmır o. Mən gördüm qardaş, mən saldım, gördüm ki, fakt mənim kompüterim imindir, bu avtomobilə girmədi. Nəyə görə? Çünki bunun hərəsi bir dərədən yığılıbdır. Məndə də kompüter, profesional kompüterdir. Yəni, orijinal modelləri orada göstərdir. Biz girdik orada, bizə lazım olmayan səhvləri göstərdik orada. Mən baxdım ki, rüstu olaraq baxdım ki, bu səhvin orada dəxli yoxdur. Mən karopkanı yoxlayacağım, bu motor göstərdim mənə. Başqa şey göstərdim mənə. Yəni ki, zasponkanı göstərdim. Karopkası qorsa keçmir, göstərdik ki, zasponkada problem var. Yəni bu düzgün bir şey deyil. Mən başladım bunu suyunu axtarmağa. Yəni bugünlər şükür Allah, suyunu axtarıq, dərdini tapdıq, maşın düzəldi, getdi. Yəni dərdi var maşının, kompüteriyasını göstərdim, bu usta döyük ilə o. Yəni belə pıç çıxmasın, yəni biraz sözü ağır çıxır. Bu düzgün bir şey deyil, diagnoz gələdim, kompüter səhv göstərmir. Parametrlər hamısı normaldır, amma maşın mənim yerimdir, maşın işləmir, öyle bir şey olar. Olmayan bir şeydir, yəni düzgün bir dənə diagnoz tapdırın da, diagnoz gələn tapın da yoxlattırın maşınınızı. Normal yoxlattırın, səhvləri yazın, baxaq. Dəhşətdir ki, belə, bu nə olan şeydir, bunun hamısı belə, elə sağlam kompüterə dərdi yoxdur, kompüterə sağlam problemi yoxdur, amma maşınım yerimdir. Getmir. Hə, var diagnostika kompüter, onların hamısını görsədir. Çəkmişlər burada. Büyük bağdın. Göy qoymuşam ki, başqa şey çəkməyəm, mövzunu çəkmək istəyir, məzləcələr. Biraz Zülsan yorğunam, bugünlərdə ad günümündür. Bayaqdan ad günlərindən, əlim, suallara cavab verirəm. Kameran qoymuşam ki, mövzu haqqında danışmaq istəyirdim. Mənə sual verirlər ki, avtomobilini Samışla kanalında niyə videolar azalıbdır? O haqqda mən video çəkmək istəyirdim. Video kameran qoymuşam, belə canlı yayıma çıxam. Baxıram ki, video qoşula-qoşula qalıbdı, mən də fikrim yayınımcı yorğunanlıq başlayan burada insanlara cavab verməyə. Yəni, bilmirəm, səslər orada, yəni söhüş olsa da üzrə sayəm, düzdür, montajsız gedir bu, montaj eləməmişdən yüklənəcək bu kompüterə, videoya, internetə. Yəni, orada YouTube-da qoymuşam slider, montajsız yüklənəcək YouTube-a. Bir də ola bilər, ağzımın qasaraq da insan, amma üzrə sayasız. Deyək ki, belə gedibdir, yəni davam edək. Video belə başlayıb, belə də qutarsan qoy. Suallara cavab. Baxın, saat 3-ün yarısı, ad günüm. Bugünləri ad günüm. Ad günümü çox güman ki, soracaqlar. 80-ci təvəllüdəm, 80-ci təvəllüdəm. Artıq 39 yaş. 39 yaşımızın 25 ilini bunun 5 ilini deyək ki şagird kimi işlədik. Hələ də şagird kimiyik. Mən yəni özüm hələ də şagird kimi sayırım. Yəni bu boyda nəyəsə bacarsam da bacarmasam da mən hələ də as deyiləm. Mən özümü şah saymıram. Mən özümü dahi saymıram. Nə bacarıramsa da Allahın verdiyi vergidə, Allahın verdiyi bir yəni mənə bəxş etdiyi sənətdir, elmdir. Və mən bunu dəyərləndirib, yəni gecə də olsa, gündüz olsa yatmadan düzəldirəm bu avtomobilləri, öyrənirəm. Hətta siz sual verirsiniz mənə, ondan da çox şey öyrənirəm mən. Bilmədiyim avtomobildən mənə sual verirsiniz, mən onu bir həftə oxuyuram, bir həftə. Baxın, burada sözümün mənası var. Mən yeni usta olmaq istəyən hər fərqi yoxdur, hansı ustalar olsun, elektrik olsun, slesar olsun, xada bu işi görən olsun, fərqi olmur, nə olur olsun. Hər bir insan, hər bir usta gördüyündən nəticə götürməlidir.
Bəzən müştəri mənə sual verir. Yəni YouTube-dan da mənim bu hansı ki bəzi insanlar pis başa düşürlər. Deyirlər ki, özünü az reklam elə. Az özünü reklam elə, az şey elə. Az özünə klient yığ. Birinci növbədə bir insan olaraq, bir təmiz qəlbli bir insan olaraq o insanlar hansı ki dediyi sözlərə deyirəm ki, nə olar ki, qardaş? Reklam eləyəndə nə olar ki? Yəni bu söz yazan insanlar var ki, ha. Reklam eləyəndə nə olar ki? Hansı ki reklam eləyir? Deyək ki, bax birinin imkanı yoxdur. Çıxıb YouTube-da bir kanal açıb özü üçün özünü reklam eləyir. Mən ona pis baxmıram ki, reklam eləyir də özü üçün müştəri yığır. Bunun bir qəbahəti var. Gedib ev yarmır, pozğunluq eləmir, pis iş görmür. Narkomanlıq eləmir. İş görür, sənət görür, sənət iş pis yaxşı. Nə onun öz günahı öz boynuna. Pis yaxşı iş görür amma reklam eləyir. Lap deyək mən özüm reklam eləyirəm. Nə qəbahət var ya burada? Az özümə reklam elə. Bu nə tərzdir, bu nə danışıqdır, bu nə necə deyim? Bu mənə çox maraqlıdır. Bu paxıllıq deyim, bu xainlik deyim, nə olan bir şeydir. Mənə çatmır hələ bu. Bu dəyərli izləyicilərdən xahiş edirəm, bunun haqqında bir siz fikir bildirəsiniz. Yəni hər hansı fikir bir zürədə maraqlı gələr. Valla çox maraqlı gələr ki, belə insanlar haqqında hər hansı bir fikri var. Kim də kimsə də fikrinə baxıb fikir yazmasın, hər hansı fikrini yazsın, görək belə bir insanlar necə insanlardır. Yəni bunlar olmasa mümkün deyil, o həyat maraqsız olar. Bu insanlar olmalıdır ki, həyat maraqlı olsun. Düzdür, bax mənim bu sözlərimə qulaq asıb onlar gəlib deyəcəklər ki, giz-giz danışır burada, nəmli eləyir. O, hər hənin özün, heç kimin danışığını dənişə bilmərik biz, heç kimin danışığına məhdudiyyət qoya bilmərik. Danışırlar, danışsınlar. Mən əsas mövzuya nəyə başlamaq istəyirdim? İndi yenə davam edəcəm, insanlara cavab verməyə, çünki burada suallar çoxdur, artıq bir neçəsinə cavab vermişəm. Burada da YouTube-da da çox cavab suallar gəlibdir. Yorğunluq da olsam, neyib yoxdur. Saat artıq 3-dür, Moskvadayıq, Rusiyada cavab verəcəm. Amma mövzumuzun əsas məsələsi odur ki, mənə sual veriblər, sualıma cavab verəcəm qısa mənada. Yəni, özünüz baxın, istəsəz olsun, istəsəz olmasın. Mən bazardıqca, yəni, daha əvvəlki kimi əziyyət çəkməyəcəm. Yəni ki, özümə zulüm verməyəcəm. Nəyə görə səbəbimlə deyəcəm. Deməli, bir də çay içim. Çay sözü müzürü sayın. Yəni, yorunluğam. Yəni, çay sözüm özümə. Yəni ki, bu bir canlı yayım ki, mən bunu kəsib montaj edə bilməyəcəm. Bu günlər çox yorulmuşum. Mənə çox sayılı izləyicilərimiz, hətta WhatsApp-da bir çoxları sual verdilər. Amma bir çoxların heç bir izni olmadı ki, bu kanalda niyə video kəsildi? Bu kanalda videonun sayı niyə azaldı mı deyim? Heç belə maraqlanmadılar belə. Mən hamısını elə siz izləmirəm. Hamısını mən onların bir-bir hamısının gündə izləyirəm. Kim maraqlanır, kim maraqlanmır. Söhbət bizim nədən gedir? Söhbət kamerada yerdir burada. Söhbət elə bir şeydən gedir ki, qürur məsələsi var burada, qardaş. Burada qürur məsələsi var. Burada hansı ki dəyər məsələsi var. Bir çoxlarına bəlkə də bu çatmır. Bəlkə bir çoxlar bəlkə də bunu anlamırlar. Bir çoxlarda mənim bu sözümdən acıqları tutacaqdı. Ona görə ki, çünki onlar o sözləri qəbul eləmirlər. Yəni, mən bu dediyim sözlər var ki, bunları qəbul eləmirlər. Yəni, özlərini sıxışdıra bilmirlər. Çünki bu sözlər onların xeyrinə deyil. Çünki bu insanlar o yolun yolsuzlardır. Nəyə görə? Mən heç kimi nə təhqir eləmək fikrim yoxdur. Nə heç kimi alçatmaq fikrim yoxdur. Sadəcə olaraq mən haqqımı istəyirəm. Haqq nə olan şeydir? Haqq odur ki, dəyər, qarşılıq olmalıdır. Mən günü bu günləri saat 3, ad günü, sualı hər bu
kompüterin arxasında oturan, hər monitorun arxasında oturan, bizə baxan və indi baxacaq, siz indi baxırsınız. Hə, bax, sən də oturub baxırsan da, qardaş. Düzdür, oturub baxırsan indi mənə. Mənə diqqətlə izlə, mənə diqqətlə dinlə. Hansı ki, mən dediyim söz. Əgər sən olsansə da, sözünü özünə götürəcəksən. Əgər sən o deyilsənsə də, sən mənim adamımsan. Bax, mən indi bu sözü buradan deyirəm. Mənim bu hal hazırda abunəçim 9700 nəfərdir. Bu 9700 nəfərə qədər 450-dən çox video çəkmişəm. 450-dən çox video. 450-dən çox çəkilən videonun hər birini 100 dollardan hesablayın. Siz elə bilirsiniz bu videolar belə boş-boşuna başa gəlir. Hansı elə bilirsiniz bəzən kanallar varkən video çəkib yerləşdirirlər. Sözün birini kompünə keçirəm. Video çəkib yerləşdirirlər, komment yerlərdə bağlıdır, sizə heç bir cavab da vermirlər. Heç sizin telefonunuza cavab vermirlər belə. Nəinkən orada WhatsApp-da harasa cavab verirlər belə. Zənginizə cavab vermirlər sizin belə. Özlərini elə hündürdə tuturlar ki, onlar. Çünki sizə cavab verməyə belə özlərinə sıxışdırmırlar. Göyə bunlar dəhşətdirlər. Amma mən, yəni deyirəm, prosto sadəcə olaraq bu günləri asanmışam, bu günləri ad günüm olmağına baxmayaraq o qədər nasıl belə kör keçib ki, bu günləri. Nasıl bu günləri heç asılmayıbdır. Axşam-axşam sağ olsun, uşaqlar biraz oturduq, getdik, qeyd elədik, gəzdik, biraz yerim gözüm asıldı, amma yenə də o kədər hissi var. O düz deyil, bir qorxulu bir şey olmuyor, amma əməyin zayı olanda, insan əməyi zayı olanda onu götürə bilmirsən, nə qarşı, onu götürə bilmirsən. Hansı ki, dediyim o kanallar video paylaşırlar. O videonun bir əhəmiyyəti də yoxdur. Heç bir qəpiksiz başa gəlir. Heç bir qəpiksiz, qara qəpiksiz başa gəlir. Götürür, iş gördüyü yerdə tırp çəkir 3 dəqiqə çəkir. Yəni ki, mən bu eləyəm, mən bu işi gəlmişdi belə. Mən bu işi gördüm, cəhətdim. Yəni belə bir işi gördüm, cəhətdim mən. Söv, və salam. Düzdür. Görsədik ki, maşın periboş deyir ya və yaxud maşın yerimir və yaxud maşını düzələn vaxt görsədik ki, düzətdi, işlədi. Yəni, bu reklamdır. Olsun reklam, burada qəbahat bir şey deyir ki, öz üçün klientçi var. İnsan öz üçün klientçi var. Mən buna pis baxmıram. Ey Allah, dəstəkləyirəm, like edirəm. Amma müqayisəyə qoyanda, hansı ki, mən videolar çəkirəm, hava xoşunuz olsun. Heç dilimi gətirmək istəmirdim, amma məcburən gətirirəm bunları namusuna. Çünki mənə sual verirsiniz, mən cavab veririm. Verməliyəm də. Videolar çəkirəm, hər bir video ən azından rus puluna 3 rubla başa gəlir. Elə də başa düşmək mümkün, bunların hamısı postu çəkirəm mən. Deyəsiniz ki, yalanan danışma, bəziləri var, deyəcəklər ki, otur burada, baxılır mənə, bax sən. Deyəsən ki, yalan danışma. Yox, yalan danışmam, qardaş. İndi açıqlama verəcəm, necə başa düşürsən, elə başa düş, necə anlayırsan, elə anla. Bu, hər dəfə mən bu 100 dollarımdan, deyək 3000 rublumdan oluram ki, ona görə ki, gələcəyə fikirləşəm. Bu biznesdir. Bu mənim biznesimdir. Yəni ki, internet biznesi. Tutmadı, yəni başqa variantı keçə bilərəm. Yəni başqa variantı var mı, keçə bilərəm bu variantı. Hər həkim bu variantı yoxlayıram. Biznes nədir? YouTube-dan bilməyənlər üçün onu da sizə deyim, onu da öyrədim sizə. Əgər gün ərzində videomu, bax mən videomu yükləyirəm, hansı ki mənim videoma bir gənə qalıb baxmırsınız. Mənim əziyyətimi hədər edirsiniz. Sadəcə kanalı bağlama, bizə lazımdır kanaldır. Videomu hansı ki yükləyirəm, yükləyəndə 2 saat ərzində 10.000 abunə üçün 5.000-i baxsa, sizin nə bankşotuna pul vurmağa ehtiyacınız qalar, nə də ki, mənə köməkliyə, yəni mənə yox ha, kanala köməkliyə ehtiyac qalar. YouTube avtomatik olaraq bu kanalı öz çəkəcək irəli. Yəni 5.000 abunəçinin 5.000-i 2 saat ərzində baxsa, bu kanala ölüm yoxdur. Yəni bu kanala ölüm deyilən bir şey yoxdur. Mən demirəm, bu 5.000 abunəsinin işi ola bilər. Aydın məsələdir.
Heç kim işindən olub, yəni nə Samir üstə mənə bir də köməkli eləyib. Mən işimi tutulayım, buna bir desən baxası deyəm ki. Belə deyən insanlara, yəni normalda. Bildirmək istəyirəm ki, sadəcə olaraq baxmasanız da, yəni belə etik dərs problem deyil ki, belə durub oturub saatlarına baxasınız sonra. Sizə xəbərdarlıq gəldi, sadəcə olaraq videonu basın, asılsın. Səsini də aşağı verin, qoyun bir kənara, 10 dəqiqəlik videodur. Qoy geçsin orada özüsün. Qoy orada mən özümə çıxırım. Mən özümə danışam, heç qulaq asma mənə. Qulaq asmaq istəyənlərə kömək elə. Nəyə tər kömək elə? Deyəsin, nə tər kömək eləyim. Əgər bu 10.000 abunəsinin 5.000-i, 6.000-i, hətta 10.000-i olsa daha yaxşı olar. O da olası deyil, çünki orada istinalar var ki, hansı ki, onların kanalları bağlanıb bəzilərinin, bəzilərinin yadından çıxıbdır, girə bilmirlər. Bəziləri zingrov şəxəsini aktiv eləmirlər, siz də aktiv eləyin ki, sizə xəbərdarlıq gəlsin. Mən məcburum WhatsApp-dan sizə xəbərdarlıq göndərməyim. Sadəcə olaraq bir dənə mənə sizə xəbərdarlıq gəldi, işdəsiniz. Yəni iş başındasınız, telefon cibində dırın, xəbərdarlıq gəldi. Tez, aha, sabah üstədə 30 saniyədən sonra video başlayacaq. Belə bir dənə asırsınız, qardaş. Səsini də qoysunuz səssizcə, asırsınız ki, telefonu ya cibinizə, ya başqa bir yerə. Qoy video başlasın, geçsin. Deyirsiniz ki, yox, mənim orada pulum gedir axı. 1 manatım gedəcək, 2 manatım gedəcək, yəni orada tarif gedəcək. Olsun da onları, o insanları deyirəm ki, qoşmasınlar. Yəni pullarını qədrin bilirlər, bizim əziyyətimizi hədər bilirlər. Olsun da qoşmasınlar, orada bir şey yoxdur. Hansı ki, Wi-Fi ilə qoşulanlar bu işi edə bilərlər. Yəni, yenə də məcbur deyil, hamısı insanın öz istəyinə asılıdır. Bizim bu kanalın yaşamağına asıldı. Gəlin elə edəsiniz ki, mən bu kanalı açdığıma peşman olmuyam. Mənə lazım deyildi. Bu kanalın mənə olmağı lazım deyildi. Mənim gecə sabah kimi yatmamağım, mənim müştərinin birini qəbul edib, birini qəbul eləməməyim lazım mənə lazım deyildi. Mən sadəcə olaraq bir insan kimi Allah yolunda baxdım ki, insanlar əziyyət çəkirlər, Azərbaycana getdim. Gördüm ki, ustalar, yəni bəzi ustalar varkən, onlar sağ olsunlar, yəni dəyərli ustalardır, işlərinin qədrini bilən. Adlarını eşitsəm də, özlərini görməsəm də eşitmişəm, amma işçi prinsiplərini görməmişəm. Çünki onların yerinə mən an içə bilmərəm. Çayım dəyəmdə qaldı. Onların yerinə an içə bilmərəm ki, bunlar normal ustalardır, amma eşitdiyimə görə, yəni boş-boşuna heç kimi tərifləməz, boş-boşuna da heç kimi pisləməz. Usta var ki, onun ünvanına 100%-dən, yəni 20% tərifləmə gəlirsə də 80% pisləmə gəlir. Bilmirəm, mənə ünvanıma qədər gəlir deyəməlim. Valla, yəni, hər an öz işi, öz göz qabağındadır, gördüyü işdə. Bu, normal haldır ki, mən də yol tərifimə, mən də düşmənlərim olacaq, mən də paxılam çəkən rəqiblərim olacaq, ustalar olacaq, girib oradan yazacaqlar və yaxud kimsə göndərəcək ki, gedə ona nəsə yaz orada. Çünki psixoloji elə bir şeydir ki, bir nəfə orada pis rəyi yazan kimi, deyirlər də ona baxırlar, başlayırlar onun formada yazmağa. Videoya baxmır ki, orada nə gedir, söhbətlərdən gedir, bu insan nə işlər bacarır. O rəyi oxuyum, tez onun başqa videolarına baxım, görürüm, burada nə işlər görür. Bu, arası maraqlı deyil. Videonun 3 saniyəsində baxır da, o rəyi oxuyur da, o fikirli adam olur orada. Yəni, eyni fikirli bir adam olur, başlayır onu yazmağa. Bizim minusumuz, minus cəhətimiz odur. İnsanların dünyada, yer üzündə minus 50%-ının minus cəhəti odur. Heç kim öz fikrini yazmır. Kim ki, orada başdan baxır, aha, belə bir şey, tez oradan girir, birinci rəyi oxuyur, birinci rəyi də ən pis rəyi də həmcə populyar olur, bilin. Çünki nə qədər ki, çox like olunan rəy birinci yerə durur. Tam onun rəyinə baxır, başlayır yazmağa. O da populyarlaşır, kişi olur. Yəni, virtual qəhrəman olur. Amma mən o söyüş-söyən insanları orada geri vermirəm. Çünki orada bizim kanalımızda qadın sözcülərimiz də var. Analarımız, bacılarımız, hansı ki, avtomobil sürürlər, hamısına hörmətlə yanaşıram.
heç birinə bir dənə pis gözdən fikirləşmə belə heç ağlımdan da keçmir. Sanki var ki insanlar o fikirlidir, insanlardılar. Mənim anam bazımdılar hamısı. Sağ olsunlar. Çünki bəzilər deyəcəklər ki, tanımadığı adama bacı demə. Bu bir insanlıqdır. Kim nə iş görür, onun günahı öz boynunda. Sadəcə olaraq mən bir hörmət mənasında, yəni kanalımızın izləyicisi kimi, kim yaxşıdır, kim pisdir, biz heç kim heç kimi boynuna nəsə qoya bilməz. Yəni. Olaraq mən hamısına bir ana bacı kimi, qardaş kimi, asakalarımızın da əlindən öpürəm. Sağ olsunlar ki, ona da bizi izləyirlər, asakalarımız var mənə. Onlar mənə yazanda biz dünyalar mənim olur. Aqsaqqallar mənə yazanda mən dünyalar mənim olur. Çünki bir aqsaqqal mənə bir ata kimi, bir mənəvi ata kimi deyim, bir aqsaqqal kimi nəsə söz yazdı. Mənə çox ləzzət eləyir. Bizim hansı ki bu kanalın irəli getməyində bəzən insanlar orada sinələ irəli çəkdilər. Yazılarda səs toplandı. Samir usta bir bank şotu aç, bank hesabı aç. Kanalın irəli getməyə sizə kömək edəcək. Elədim. 2 dənə kart açdım. Mənim heç fikrimdə yox idi belə bir şey. Açdım. Kart açdım. Biri Banco Baku. Orada videolarımızın altında hamısında yazılıbdır. Necə, nəyi necə etmək lazımdır. Necə pul yükləmək lazımdır. Necə, deməli, qoy sözlə deyin bilərsiniz. Bəlkə kimsə də köməklik etmək istəsə. Metroda, mağazalarda hər yerdə terminallar var. Müasir devirdir. Terminala yaxınlaşırsınız. İnternet banking. Banco Baku seçirsiniz. Burada dəqiq oxuyum, deyim sizə. Deməli, bank xidmətləri seçirsiniz, milyon aparatında. Bank xidmətləri seçirsiniz, Banco Baku, kartla köçürmə və müştəri kodu yazılan yerdə bu kodu yazırsınız. 70-56-89 Doğum tarixi yazılan yerdə, mənim doğum tariximi yazırsınız. 28.02.1980 Yenidən irəli düyməsini basırıq, növbəti bölmədə AZN seçirik və yenidən irəli düyməsini basırıq. Məbləği daxil edirik, məbləği ekranda görəndən sonra yenidən irəli düyməsini basıb qəbzi götürürük. Və sonra da həmən qəbzin şəkilini çəkin mənə atın ki, əgər kimsə köməkli eləmək istəsə, biz bu fond yaratmaq istəyirik. Samir Usta fondu, avtomobil təmiri haqqında, marifləndirici kanal haqqında fond yaratmaq istəyirik. Həmi bizim kanalımızın irəli getməyi üçün həm də ki deyək ki baxın, 10.000 abunəçimiz var. Deyək bunun 3.000-i deyək ki xəbəri yoxdur. Evə abunə olub havaqsa da itibdir. Bunun 2000-i deyək ki, biganədir, lab 5000-i, lab 4000-i. 4000 nəfər hamı bir nəfər kimi 1 manatdan göndərsə, bu 4000 manat eləyir. Amma bizim kanala 7000 manat reklama Google AdSense, yəni bilənlər bilərlər, 7000 manat pul istəyirdi. Hansı ki, biz istədiyimiz abunə sayına çatmaq üçün. İstədiyimiz abunə sayı 2 milyon. 2 milyon, yəni ən azından abunə sayı olmalıdır ki, dünya azərbaycanlıları, dünyada Azərbaycan dilində danışan, hətta ruslar da baxırlar buna, maraqlı gəlir, dili başa düşmürlər. Bugünləri müştəri gəlir mənə deyir ki, videonuza baxıram, çox maraqlıdır, amma başa düşmürəm. Yəni oradan bizə müştəri kimi gəlir bu adam. Yəni Rusiyada. Azərbaycan dilində videolar paylaşırıq. 2 milyon abunəçi sayı qarant edilir 8000 manata. Yəni Google AdSense. Yəni Rus dollarını hesablamışam 8000 manat pul edir. Bunun da harasa 1500 2000 manata yaxın özüm düzətmişəm. Çatmayan məbləğimiz 6000 manatdır.
İndi bilmirəm nə qədər pul göndərəcəklər, kim 1 manat, kim 2 manat, kim 3 manat, bəlkə də heç kim göndərməyəcək. Deyəcək, bu nə danışır giz-giz burada, mən sənə borcum mu var, hələnin özünün bir tərzi var. Göndərə də bilərlər, göndərmə də bilərlər, bu məcburi deyil. Hansı ki bu sözlərimi, ya ora, videonun altına da yazmışdım, hansı ki bu sözləri burada deyirəm mənə, dilənçi deyənlər də. O insanlara da burdan üzümü tutub, belə seriyozunu deyirəm ki, kompüterin arxasında oturub orada qəhrəmanlıq eləməyin. Sözünüz varsa da, telefon nömrəniz var orada, WhatsApp-ınız var. Zəng elə, deyən ki, sən dilənçisən. Gör, mən dilənçilik burada harada eləmişəm. İnsan işə baxar, yəni görülən bir işə baxar, ona qiymət verər. Gör, mən dilənçilik nə vaxt eləmişəm orada. Mən gecə gündüz yatmıram, hamının yerini deyirəm, hər dəfə məcburiyyətdir, mənə bu sözü dedizdirirsiniz. Yəni o insanlar ki, hansı ki bu sözü mənə dedizdirirlər, onların haram xoşu olsun. Hansı ki, pis insanlar ki var, ha. Ki mənə dilənçi deyirlər, mənə nəlim, bu videolar nəyə lazım deyirlər. O insanların haram xoşu olsun ki, bəzi ehtiyacı olan insanların da onlara udar vurursun. Siz həyatda nəyə görə beləsiniz, mən başa salmıram, nəyə görə, səbəb nədir? Bu kanalın ileri getməyə baxın, görün necə bir gözəl bir şey olar. Siz də öz rəylərinizi bildirəsiniz. Sadəcə olaraq bir fikir deyirəm. Özüm üçün ad günümdə danışıram. Öz asılmışam, neçə gündə videoyu paylaşmadım deyirəm bunların hamısını. Baxın. Deyək ki, istədiyimiz məbləğ yığılmasa da bir 2000 məncə atdım, bir 3000-də, 2000-də arasa yığıldı məbləğ. Çeklərə nə görə deyim göndərin, hamısı çeklər gözünüz qabağında. İstər 2000 dənə çək gəlsin, istər 3000 dənə çək gəlsin, olan hamısını 5 gün vaxtımda aparsın, olan hamısını bir-bir slider kimi hamısını qoyacağım şeyə. Video paylaşacağım üçün filan kəs 1 göndərdi, filan kəs 5 göndərdi, filan kəs 3 göndərdi. Hətta adınızı da istəsəz yazmaya bilərəm yəni. Yəni kimsə də istəsə adını da yazmaya bilərəm orada. Fərqi yoxdur. Slider kimi nə qədər pul göndərilib, manatına kimi hamısı videoda olacaq bunların. Və o pul oradan o məbləğ çıxardılıb, aparılacaq, yatırılacaqdır reklam şirkətinə. Sami Usta kanalının irəli getməsi üçün. Kanal irəli gedəndən sonra inşallah əgər bu alınsa bir söhbət edirik. Ola bizim də alınmadı, kanalı bağladıq. Yəni alınmasa kanalı 100% bağlayacağım mən. Çünki mənə baxılmayan videolara sərf eləmək ki, mən video çəkəm. Heç kim baxmır da, yəni boş-boşuna 5 nəfər adam baxırsa da buna, yəni bu əziyyətə dəymir o çəkilməyə. Yəni pis başa düşməyin. Əziyyət deyilən bir şey var. Mən onun əziyyət çəkirəmsə də oradan gəlir götürməliyim. Mən o gəliri oradan götürməliyim. Sizdən istədiyimsə kömək reklam üçündür. Düzdür, mən YouTube-dan pul qazanacağım. Baxın, əgər bu pul məbləğ yığılsa, reklam olsa, əgər abunəçi sayımız ən azından 1 milyona çatsa, yüklədiyimiz videonun ən azından statistikaya görə, yəni bütün kanallarda yoxlamışam, 3 milyon abunəçisi olan video yüklənən kimi onun 100 mini, 150 min baxır. Ay ərzində bizim videolara bir 10 milyon adam baxsa, ümumi videolarımıza, bir videomuzu yükləyərkən 2 saat ərzində 30 min, 40 min adam baxsa, aylıq gəlirimiz bizim ola bilər 600 manat, 700 manat, 1000 manat, 2000 manat baxır videoların baxış sayına. Yəni videonun baxış sayına nəyə görə deyirəm? İnsanlar var ki, gedir videoya baxır, yarım saatdır, kimdir buna baxan, tık-tık-tık-tık qabağı yığdırır. Yəni yarım saatdır videonu edirik 3 dəqiqə. Yəni baxış sayı budur. Yəni əsas orası dəqiqə məsələsi var, neçə dəqiqə baxıldı. Yəni tragedikdə buna qiymət verirlər, buna pul verirlər. Məsələn, orada sarı xəttlər var. Baxın, orada altda sarı xəttlər var da. O sarı xəttlərə reklam şirkətləri pul qoyurlar. Kim ki, məsələn, bir sarı xətt, deyək ki, 3 dollardır. Əgər siz o sarı xəttdə olan reklam açılan kimi, yəni ekranda açılan kimi, propustit eləməsəz, baxsaz onun axıra kimi, hətta onun kanalına keçsəz, baxsaz, oradan kanaldan bizə pul gəlir. Yəni onun tıxladığınız, həm baxsız, həm tıxladığınız, həm baxsız sayı bizə oradan pul gəlir. Yəni kanalın irəli getməyi üçün köməklik gəlir.
Yox, onu söndürdünüz. Videonu qabağa yığdırdınız, o sizin baxmağınız sayılmır. Yəni o sıfır. Heç nə sayılır. Əsas məsələ odur ki, video başladı. Nə var ki orada? Video orada, siz orada. Qıdana yığdırıb yana baxa bilərsiniz, amma. Reklam başladı, reklama qoy, baxın. Qoy reklam geçsin. Yəni kanalın kimin imkanı yoxdur? Kimin imkanı yoxdur? Belə kömək edə bilər də. Yəni reklama toxunmayın, qoy geçsin. Videonu axıra kimi izləyin, yığdırmayın qabağa. Hətta bir arada bir reklamın tez-tez yoxdur, yəni o şübhələnməsin də. Arada bir reklamın bir dənəsinə basın, qoy keçsin onun səhifəsinə. Arada bir onun səhifəsində ödə vərəqliyin, o yüzə bu yüzə səhifədə səhifəyə keçsin. Yəni bu köməklik də belə də ola bilər. Plus da belə ola bilər ki, yəni köməklik, yəni bu bank şotlarımız. Nasıl ki, bayaq dediyim, ekrana yəni baxın, orada yazacağım kartın nömrəsində və terminalda necə ödəmək. Yəni kartın nömrəsi gedib bankda verib ödəyə bilərsiniz. Telefon nömrəsi dəkin, yəni ki, terminalda ödəmə nömrəsi dəkin, yəni bu dediyim kimidir. Ekranda yazacağım hamısını indi. Fikir verin. Və bizi xaricdən də izləyənlər var. Gürcüstandan, Fransadan, Türkiyədən, İtaliyadan. Düzdür, dilimizi başa düşməsələr də o günləri şeydən də zəng eləmişdilər. Marokkadan, Marokka. Şəhər tanımış olasın, Marokka. Hətta İtalyan dilində mənə danışırdı, xarici dildə. Mən də o dili başa düşmürəm. Mən də YouTube tərcüməçisi ilə nəmlə Toyota avtomobilidir, Toyota. Kibriz avtomobilidir. Onun nəsə köməkliyi elədi, cüyaldı, problemi var idi, cüyaldı. Yəni o bizim dilimizi başa düşmürəm. Nəsə deyim ona, siz də köməkliyi edin. Bəlkə də insan götürə bir 100 dolar köməkliyi eləyər o. Yəni o xarici dövlətlərdə biraz imkan yaxşı oldu ona görə. Mən ona necə deyə bilərəm, indi bizə baxır o. Özür istəyirəm. O insan indi bizə baxır orada. Yəni o bizim dilimizi başa düşmür. Hər dəfə deyir ki, Samir deyir. Yazı üçün o da rusuna tərcümə deyir ki, mən baxıram deyir sənin kanalına. Qulu Prevozçikdən tərcümə eləmişəm, baxıram. Amma maraqlıdır. Amma sözlə danışanın deyir, mən maraqlı gəlmir. Bilmirəm nə deyirsən orada. Yəni belə bir insanda həvəskar insandır. Yəni də onun köməkli deyirdik, o maşında cəlmişdi. Qibrit idi, avtomobil qibrit istəymiş demirdi. Onun üçün bir həftə araşdırdıq, onu tapdıq, cəlmişdik. Onun da videosu var. Və izləyicilər göndərdiyi videolar arasındadır. Ola bir gün montajev görüləcəyim internetdə baxarsam sana. Bizi indi bu xaricdən izləyən, yəni bizim dilimizi başa düşən insanlar Visa kartımızın biznes kart nömrəsini yazdırım ekranda, indi ona baxın. Yəni bu kart vasitəsilə pul köçürmələr edə bilərlər, köməkliyi edə bilərlər. Bu kanalın reklamı üçün bir köməkliyidir. Hədəbə deyirəm ki, yəni ki, bu Rusiyada belə bir şey yoxdur ki, bunu pis başa düşürlər. Biz də pis başa düşürlər bunu. Ki, ona bax, özünə pul yığır. Bir video çəkir, başımıza qalxır. Ona özünə pul yığır. Xeyr qardaş, bu video pul yığmaq kanalın reklamı üçün köməklikdir. Bax, bilmirəm, sən də baxıb bizim videoya yaralanmış, yaralanmamışsan, bilmirəm. Sualdan cavab tapıbsan, tapmayıbsan. Amma hal-hazırda 10 min nəfərik. 10 minində 5 mini aktivdir, aktiv deyil, bilinmir. Hansısa da kimsə işini aşırıb gedibdir. Hər gündə bir nəfər gəlir, işini aşırı gedir. Çünki qiymət vermirlər. Olsun, problem deyil. Gəlir, avtomobil təmiri lazımdır, zəng eləyir, WhatsApp-la yazır, tam üstən vaxtını alır, 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə avtomobil işi düzəlir, təmir eləyir, çıxır gedir. Sonra Samus-a yaddan çıxdı, niyə deyir, onun Samus-a lazımdır ona. Bu günləri, dünənləri bir dənə yadıma çıxacaqdı indi. Sözlər çoxdur, çatdıra bilmirəm. Yəni, ifadələr çoxdur, bir dənə baxın burada. Yadıma çıxdı. Deməli, bir dənə belə bir şey paylaşmışam. Yazmışam ki, o üçün Samir üstə hansı ki bu mövzuya aid, kanal bağlanmaq üzrədir, reytingimiz düşür. YouTube videomuzun hamısına bir təpik vurur. Hamısı 300-500 yerə çıxmır, heç kimi görə bilmir yerə. Kanala köməklik etmək istəsəz, bu şotapı göndərə bilərsinizmi, köməklik edə bilərsinizmi? Sual vermişəm və cavabda görmüşəm, bəli, bu kanal mənim üçün önəmlidir, mən köməklik edəcəm. Birinci cavab,
İkinci cavab isə bağlanıb cəhənnəmə bağlansın. Özüm azıqla belə yazmışam, amma bağlanıb cəhənnəmə bağlansın. İçməyə lazım deyil. Sağ olsunlar, 80% 78% yığılıbdı. Mənə lazımdır, köməklik edəcəm. 22% deyir ki, mənə cəhənnəmə bağlansın, mənə lazım deyil. Deməli, baxın, bu insanlar hardan gördü? O bölmə elə bir yerdir ki, abunəçi olmayınca oradan görə bilməzsiniz. Yəni, kim ki mən abunəçimdir, o bölməni görə bilər. Mən o insanlara deyirəm ki, çox təəssüf eləmək, utanın ki, o insanımıza onu eləməsəz də onu basmazız gərək. Valla. Yəni, çox abidin, rusda demiş ki, abidin bir şeydir, yəni o cavab idi. Bağlanır, cəhənnəmə bağlansın. Yəni ki, bu girdi, öz işini aşırdı, avtomobilini heç bir təmənnansız təmir elədi. Samir üstə vaxtını ayırdı, WhatsApp-la orada, burada yazdı, cəhədli işi işini aşırdı. Samir üstə yaddan çıxdı. O sualda cavabı hələ bir sualın cavabına ona ürəyə gəlib demir ki, mən köməklik edərəm. Etməsən də bas da, o zibili bas olar ki, köməklik edərəm. Heç olmasa sənin kimi digərlə baxsın ki, bu həqiqətən də abunəçidir, buranın dəyərini bilir. Bu 22% kimsə də bilmək istəyirəm. Onu sadəcə olaraq bilsəydim ki, yəni onun hamısını bir-bir turlayalım çoğunu spesika. Qara, mənə lazım deyilə bir insanlar. Vallahi də billətə lazım deyil. Mənə lazımdır Dostoyni, mujik, kişi kimi insanlar lazımdır ki, sözünün arxasında duran Dostoyni adam lazımdır ki, hansı ki, insan kişinin qədrini bilər. İnsan insanın qədrini bilər yəni. Qədir bilən insan lazımdır. Mənə lazım deyil, sizə mən baxsam, matuşka insanlar ki, gələ bu günlər işini aşırır. Adını deməyəcəm. 124 Kuza Mercedes klub üzvüdür. Eşidir yəqin ki, mənim baxar bəlkə də videoma. Gönül axıdı mənə yazdı. Ki, sizə sual verdi, nəsə hasılı bir işini aşırdıq, kömək elədik. Hətta mənə dedi ki, Azərbaycana gələndə mənə xəbər elə, səni qarşılayım, hələ işi düzəlməmişdən qabağa, səni qarşılayım, qonağım ol. Sağ olsun, bunu bir çoxlar deyirlər. Hamı da deyə bilər. O demək deyir ki, mən hamının gedən kimi elə, vayna danışır, əfsir, dəyişət, elə bir nəlikə verəcəm mən. Gedən kimi Bakı, hamını görüşəcəm mən. 1000 nəfər, 2000 nəfər adam ağzından görüşə bilmərəm ki mən. Mən aləmin içində gedirəm dincəlmək üçün, istirahat eləmək üçün. Dev sağ olsun. Ürəklə dev, işi aşmaq üçün dev deyə bilmərəm, azıb demişdi. Mən Allahla danışıram. Qoşum qardaş, bu adam kim ki mənə yazır, yəni elə bir funksiya qoşmuşam ki, asan da olmaq üçün də. Birbaşa hamı qrupiyyə düşür. Yəni kim ki mənə avtomobil haqqında sual verir YouTube-dan götürülən sual verir, proqram qoşmuşum. Avtomatik olaraq bu düşür qrupiyyə. Hər qrupada 250 nəfərdən ibarətdir. Mən də video yüklənən kimi YouTube-a avtomatik olaraq yüklənən kimi hamıya link gedir. Yəni iki telefonun içində link gedir. Ki Sami Ustanın belə bir videosu var. Buna bir video, iki video, üç video, bilməmə iki mənə gedir. Hamıya gedir, dostum. 751-dədir, 1001-dədir. Hamıya gedir. Bir də mənə yazdı ki, qoqo, incimeyin mənə belə video göndərməyin. Mənə əgər 124 Kuza Mercedes olsa göndər onu da. Əsən indi bax da, indi işi düzəlib, aşıb. Bir də mənim videoma baxmağa bu adam çətini çəkir. Yəni bunun, necə deyim, valla söz tapa bilmirəm. Siz bir dənə söz tapın, cavab yazarsınız ora. Yəni bu köməkliyin qarşısında, bu yaxşılığın qarşısında məcburən məni bunu dilimə gətirirlər. Mən bunların hamısını özümə bir utanc hiss edirəm ki, mən bunları dilimə gətirirəm ki, kiməsə köməkliyə eləmişəm. Və bu videoda qarşı, mən səndən bir dənə xahiş edirəm ki, bu videoya baxmağa. Nə çətin bir şeydir. Bunu axır kimi bax, izlə bir dənə like edib, sür. Əgər abunə deyirsən, abunə ol. Yəni ki, sənin bu videonu axıra kimi baxmağın, izləmədən baxmağın, bir dənə like eləməyin mənim üçün elə bir gündə 5 manat puldur. Yəni elə bir mənə 5 manat pul verdin. Bax, belə bir şeydir. Yəni bu irəli getmək deyəmək. Mən reklama yatırmaram, sən bunu eləyəsən, bu reklamdır da bu. Ən azından bunu eləmək lazımdır. Mən demirəm ki, mənə pul yox, mənə lazım deyil. Mən Allah şükür,
Yine kimi video çekmirdim ki. 25 yıl sənətdə işləyirəm. Qazanırdım, ailəmə dolandırdım, şükür Allah adına maşınım, hər bir şeyim. Sadəcə olaraq bu yola başlamışam. Bu YouTube yoluna da, yəni bu blogerlik yoluna. Bunu istəyirəm Azərbaycanda yaşadam. Bunu istəyirəm gələcək nəsil üçün bu kanal ölməsin. Bu videoları mən azıqa çıxıb silməyəm oradan. İnanırsınız, hər gün istəyirəm görəm oradan bir-bir hamısı siləm, o 450-dən videonun hamısını bir-bir yükləyəm kompüterə, o kanalda təmiz siləm oradan. Kim ki, qədir bilməyənlərin də uzubatında deyər, qurun olduğuna yaşdır yanar, əmən söhbətdir. O qədir bilməyənlərin uzubatında da, o yaxşı insanlarda onun içində o videoları tapa bilməsinlər. Ancaq Azərbaycanda yoxdur bu videoları tapa bilməsinlər, mümkün deyil. Belə bir videonu tapsaz, göstərdim mənə, mən kanalı saz bağlayacağım yani. Yəni, dərhal bağlayacağım ki, belə bir insan var, səbirlə bu videoları hamısını çəkir, göstərdik ki, bu belə olmalıdır, bu belə olmalıdır, bu da belə qurulmalıdır. Avtomobil haqqında nəsə dəfələrlə videolar, kanallar var, hamısı necədir? 9 aydır maşın kodlanmırdı, mən kodladım. Mən də deyirəm, mən də deyirəm kodladım. Amma göstərdim necə kodladım, problem nə idi, nədən oldu? Düzdür, indi mən kanalımda var, mənim dostum da var orada, o elə bir video paylaşıbdı, olsun, mən olanı deyirəm. Sinəsinə vurur ki, mən bunu kodladım. Baxıram orada düzdür, bəzi hissələrini düz elibdir, bəzi hissələrini elibdir düz. Yəni, bir onu qiymətləndirmək istəmirəm, yəni istəmirəm, qalsın. Sadəcə olaraq, orada paylaşır ki, 9 ay, yəni adı nədir? 9 ay xodlanmayan avtomobil mən xodladım. Aha, bir 100 min adam baxacaq ona. Nəyə də görəmsən bu? Axırda baxacaq, nəyə bir nəsə versə dəyişdi, nəyə nəsə babin götürürəm, nəsə təmizlədi, qoyduru cəhəldi. Amma mən videoyu necə paylaşıram. Vallahi, mən eləyə bilmirəm nə onu. Nə qədər istəyirəm ki, eləyəm, eləyə bilmirəm. Çünki videonun üzü adı başqa, içi başqa olanda istəyirsəməz adama yar adam deyəkən, bu nədir, bu gicdir, başlatmır bunu. Bu səviyyə deyilən, nə də deyim, ağırıq deyilən bir şey var da, qardaş. Mən necə indi düzdür, gülürəm, gülümsüyürəm, o hamısı öz yerində, amma mən səviyyəmi qoruyan bir insanam, mən ağırıqımı qoruyan bir insanam. İstəmərəm ki, misal da məndən ağır zarafat eləsin, şiş zarafat eləsin. Bu şeylərə yol vermərəm də. Krem içirəməyən dəyişirəm. Krem rəməyən dəyişilməsi necədir, necə dəyişilir? Bunu başda nəyəqə göstərirəm mən. Necə dəyişilməlidir? Digər nə olsun, baxan yoxdur. Çünki adı rəməyən dəyişməkdir. İndi gəl ara nə yazım, o rəməyən dəyişərkən. Ay, dədənəm var, rəməyən qırıldı, klapanları əydi. Avtomobilin sahibi 10 min ziyana düşdü. Ay, girib baxacaq, ki, burada bir şey yoxdur, plus rəməni dəyişirlər burada. Yəni ki, mən eləyə bilmirəm belə şeyləri. Valla, necə eləyim ki, bəlkə kanalımızda reklam şirkətləri var. Yəni, nüzəyəndə bu 10 min abunəsinin içində reklam şirkətindən anlayışı olunmayanlar yox. Əgər varsa da deyin ki, girim o videolarımızın adlarını dəyişim, olan o teqlərini dəyişim. Bir də baxışa çoxalır, bəlkə mən səhv yazmışam maddələri, mən bacarım çəkməyi. Yəni çəkim, göstərdim necə olur, necə olmur. Amma mən orada fakt onu necə adını yazmağını bilmirəm. Yəni ki, cəlbəci ad, cəlbəci şəkil. Öz şəkilimi qoymuşum orada, özüm də qoymuram, yəni. Onu da özüm qoymuram, orada misin necədir? Videomu oraya yükləyirəm, avtomatik bəzən özü qoyulur, bəzən vaxt olanda özüm o şəkili oradan kesib öyrə qoyuram. Yəni belədir, cəlbəcə şəkillər qoya bilmirəm orada. Naxırı vaxtda bilə 10 dənə videoya yazıcaq yazmışam belə. Amma qalanı hamısı elə boş-boşuna nə gəldi qoyurdum belə. Yəni əgər kanalımızda elə bir adam varsa da, anlayışı olan, baş çıxan, mütləq köməkli yeriyin ki, biz də reklam üçün bu işləri yəni, adları dəyişmək, hələ bir tərəfdən də biri vəsaitlə kömək eləyər, maddi kömək eləyər, biri yəni, götürər, videonu paylaşar, like eləyər, imkanı olmayan, biri montaj bacarır, yəni, video montaj bacarır, deyər ki, bunu belə montaj eləyər, biri fotomontajdan bacarır, bulan hamısını mən bacarırım, yəni, biz hepsini bacarmıram, bulan hamısını profesional dərəcədə bacarırım, bir günləri sizə mən albomu göstərəcəm, gör nə şəkildə çəkmişəm mən orada, yəni, Rusluq 3D. Yəni, ben də paylaşmışdım,
Çoxlar dedi ki, bunu nəsə düzəlibsiniz. Sadəcə olaraq mənim düzgün məsələ, çünki mənim vaxtım yoxdur onları eləməyə. İnanılsın, mənim vaxtım olmur onları eləməyə. Montaj, çəkmək, iş düzgün görmək, təmir eləmək. Yəni, vaxt eləyə bilmirəm bunları. Vaxt eləsəm, mən öyle bir gözəl dizayn cəldərəm ki, orada olmayan kimi. Sadəcə olaraq sizdən xahiş eləyəm. Əgər imkan varsa da, kimsə kömək varsa da, o bizim kanalın başlığında mənə reklamı dəyişmək lazımdır orada. Yəni, logotipi dəyişmək lazımdır. Bir də mənim o logo var, yumru. Yəni, orada yumru logo çıxır, onu da dəyişmək lazımdır. Ki, bugünlərsə, bugün sabahları, əgər biz 100 minə çıxası olsaq, o şəkil, o logo hamısı bizə YouTube-un 3D prizi kimi gələcək, bizə qramatı kimi gələcəkdir. Yəni, o şəkillərin, o pis şəkilini oraya düşməyini istəmirəm mən. Yəni, bir bəri başdan normal şəkil gəlməlidir. Bu belə. Rusiyadan bizi izləyənlər, hansı ki, yəni başqa dövlətlərdən izləyənlər, düzdür, Visa kartla biraz faiz çıxacaqdır, amma Visa kartının nömrəsi hansı ki, mənim biznes kartım budur. Yəni, bununla eləyə bilərsiniz. Gələcəkdə inşallah PayPal sistemi açacağım, PayPal sistemi. PayPal sistemində yəni faiz tutulmur. Yəni, Liboy ölkənin kartından ödəmək olur. Qaldı ki, Rusiyada yaşayanlar Sberbank, yəni ekranda fikir verin, Sberbank online. Sberbank online-a necə etmək olur? Yəni, telefonda girirsiniz Sberbanka, yəni bilənlər bilirlər yəqin bunu. Sberbank, girəndən sonra kartla köçürülmə, yəni Sberbank müştərisi, orada yazır ki, telefon nömrəsi və yaxud kartın nömrəsi. Kartın nömrəsini və yaxud mənim telefon nömrəmi yazırsınız orada, ekranda baxın. Yazırsa orada, istədiyiniz köməkliyi kanalın ileri getmək üçün, Prodivijeniya deyirlər ustalar buna, Prodivijeniyası üçün kanalın köməkliyinizi edirsiniz. Yəni, yenə də həmən çeklərin hamısı, orada Sberbankda bir şey var ki, orada istoriyada qalır hamısı, onların hamısını bir-bir çap edib, hamısını video şəkilli göstərəcək ki, bu da məbləğ yığıldı. Sağ olsun, kömək elədilər bizim abunəçilərimiz. Bu məbləği da reklama yatırdıq və nəticəni gözləyirik. Bunu hamımız bir yerdə qeyd edəcək ki, bu nəticə necə baş verdi, statistikaları göstərəcək sizə orada ki, necə oldu, necə biz nailiyyətlər əldə etdik, necə biz irəli getdik, videomuz baş tutdu, biz montaj, yəni ki, hansı ki, bu video etdiyimiz montajdan çəkdiyimiz videoların milyon abunə sayına yəni nail olduq və Azərbaycanın yəni ki, avtomobil sürücüləri, avtomobil sahəsində olan insanların üstdən biri görür Azərbaycanda yalnız. Hansı ki, biz 10 milyonuq, dünyada biz 70 neçə milyonuq, yəni 75-80 milyonu yaxanıq. Yəni, əgər statistikaya baxsaq, bütün şeydə, hansısa o boydayıq. Hətta türkləri də götürsək, özbəkləri də götürsək, biz milyardı keçirik. Yəni, biz müsəlmanlar milyardı keçirik. Yəni, Azərbaycanlar 70 neçə milyonuq. Türklər də qaçsaq bura, türk dilli bizim dilimizə oxşardır. Qaraşlarımız, buradan türk qaraşlarımı da salamlayıram. Türkiyə burada da ateşə salamlar. Və hansı ki, bizim türk dilli xalqlarımız, Azərbaycan, türklər, özbəklər, yəni bizim dilimizi başa düşən, başa düşməyən hansı ki baxanlar, hamı izləyirlər, bunlar da bu 1 milyon izləyicini olandan sonra bunlar da görəcək, biləcəklər bu videoları. Yəni YouTube avtomatik olaraq həmən 1 milyon abunəçisinin deyək ki, abunəçimiz var. Video yüklədik bu günləri canlı yayımda. 5 nəfər baxır, 1000 nəfər baxır. Hətta bir dənə kanal var. O gün mən dəhşətə gəldim. Nə kanaldır? Sözün qopini birinə keçirəm. 30 min canlı yayımda izləyici necədir sizin üçün? 30 min. Amma abunəçi sayı nə qədərdir bunun? 10 min. 10 min abunəçi sayı var. 30 min canlı yayımda bunu izləyirlər. Adam döyük. Sadəcə olaraq bir dənə evdə aparatura quraşdırıb. Mən o yolları bilirəm. Aparatura quraşdırıb. Aparaturaya bir dənə disk qoyub. Disk də birbaşa canlı efirə çıxır. Heyvanlar aləmidir. Eləcə nə heyvanları göstərir. Bir kadrı qayıdıb. Yəni, səhər tezəndən qoyur bunu. Yəni, dayanmadan axşama kimi gedir. Yəni, baxın, gör necə olan bir şeydir. Yəni, biz elə bir şey eləməyəcəyik, bizimki nədir? Canlı yayım olanda mütləq girən kimi like edin. Yəni, bu nə deməkdir? Like edirik.
Like ilən kimi, yəni like çox, sayı çox olduqca canlı yanında bu sayılıb seçilən, sevilən bir video olur. Və bu videonu YouTube atır irəli, reytingdə qaldırır. Yəni əmin anında, həmin saniyədə qaldırır yuxarı. Və axtarış bölməsində, yəni telefonda alt-alta çıxır belə, nəsə axtaranda, amma kompüterdə sağ tərəfdə bölmə var, böldə var bu tərəfdə, bu bölmədə böldə çıxır belə. Yəni axtarış eləyəndə bizi YouTube-da kimsə nəsə axtaranda girəndə, yəni YouTube-a girdi, girən kimi görür ki, sağda canlı yayım gedir. O, yəni orada görsən canlı yayım. Tez girib baxır. Yəni YouTube irəli atır bizi. O girib baxır, bu girib baxır, o girib baxır. Hər like elədikcə artır. Belə-belə, yəni 30 minə necə baxarlar ona? Yəni belə-belə irəli gedir. 30 min adam canlı yayım baxmaq nə deməkdir? 30 min. Biz 30 min lazımdır, 5 min canlı baxsın bəs eləyir yenə. Bu böyük bir rəqəmdir. 5 min yəni canlı baxmaq bizə. Yəni belə irəli gedir. Sberbank onlayndansa da Sberbank onlayn yəni belə dönülür. Hansı ki bilirlərdə, yəni ki giz kartdan kartın nömrəsini yazsınız orada. Yəni kart Sberbank izlə istifadəçisinə ödənmə. Bu formada ödənilir. Ondan və yaxud mənim bu telefon nömrəm ekrandakı gördüyünüz kimi və yaxud hansı ki kart nömrəmiz. Bu da ekranda var, bunda ya baxın. Yəni burada yazsız ödəyirsiniz. Yəni bayaq bunu gedib bankda da ödəyə bilərsiniz. Yəni fərqi yoxdur. Kimin necə Sberbankla daha yaxşıdır. Yəni girdin 100, 200, 300, 500 sağ olsun günləri 100 nəfər hərəsi 1000 rubl, 1000 rubl göndəriblər. Onlar hamısı durur. Tam vəsait yığılandan sonra inşallah biz bu reklamı işinə baxacaq ki, bu kanal tamamilə irəli getməlidir. Bu kanal yatmamalıdır. Mən həvəsdən düşməməliyəm. Siz mənim qoymaması həvəsdən düşməyə necə ki, mən gecə gündüz yatmıram, əziyyət çəkirəm sizə, bunu hər şeyi göstərirəm. Siz də bunu nəyin bahasına olsun qoyması, yəni bu kanal ölməyə. Düzdür, kanalımızın içində pis fikirli insanlar var, düzdür, baxırlar bizə, izləyirlər, maraq sonra görür mənə, danışır. Nəsə bir şey götürür üçün, amma paxıllıq şeyindən baxır. Bax, fakt oturub orada sən baxırsan. Yəni sözü deyirəm, götürən götürür, bax. Həm özünə fikirləşməsən. Bax, sən baxırsan orada mənə. Sən mənə yaxşı niyyətlə baxmırsan. Sən mənə pis niyyətlə baxırsan. Kim görüm bu nələr danışır, nələr eləyir. Mən ona nəsə götürüm, mən də ona eləyim. Yəni nəsə oğuruyur. Belə insanlar nibalqadar insanlar deyirlər. Hansı ki, baxır, sağ ol demədən çıxıb gedir yəni. Hətta bir dislike də qoyur. Bəzən dislike də qoymur ki, iz də qoymur yəni. Yəni, görə ki, buranı görmür bu adam. Belə bir insanlar da var. Hansı ki, o, dediyim kimi, orada statistikada götürüb mənə 22% kanal bağlansa da mənə dəxli yoxdur, səs verənlər də var. Olsun. Bu günləri onlar belə bir YouTube belə bir vasitə yaradacaqdır. Onları biz görəcəyik, onlar kimsədir, onların hamısına biz YouTuberlər, bloggerlər, adminlər, onların hamısına ban eləmək gücümüz olacaq. Elə insanların heç rey yazmağını qoymayacaq. Yəni ki, pis fikirli insanların bizim, yəni qardaş, pis fikir nəyə yazarlar? Pis işə, yəni gördüyün işə pis. O gün bir videoya bağlamışam, siz də mən bağışlayın. Sasını qırxır, qırxır, bütün kərəkötür eləyir, axıda üzü üstündən tüpürür. Deyir, başıma nə tüpürürsən? Deyir, sahib başına tüpürürüm, deyir, gördüyüm üçün içində tüpürürəm, deyir. İndi mənim gördüyüm üçün içində tüpürüləsi bir şey yoxdur, orada ona mənim pis fikir yazasan, orada dislike eləyəsən. Varsa da yazın, valla mən razıyam, mən ona pis baxmaram. Əgər varsa da elə bir şey yazın, bəlkə səhvim orada, səhvi də time code-dan görsən, time code-umuz nədir? Time code, baxın, deyək video 30 dəqiqədən ibarətdir. 30 axırda yazılır, yəni axır tərəfdə 30 yazılır. Orada, bax burada yazılır da, bax bu tərəfdə. 30. Mən fikirəm 30. Belə bir yazılır. Bunu qabaq tərəfində, bax 30 burada yazılır, bunu qabaq tərəfində yazılır. Ləkin, başlayan kimi başlayır geridən qabağa saymağa. 1, 2, 3, 4, 5, 6, 7. Yəni ki, video getdikcə yavaşı sayır. Deyək ki, sizə maraqlı gələn məqam. Bax, indi bu məqam. Necə dəqiqədir burada? Bir də bunu time code yazın görürüm. Bax, bu time code burada. Bax, deyək ki, deyək məsəl üçün. İndi mən də özümdə baxıb onu yazarım orada, yadına düşsəm.
Deyək ki, 30 dəqiqənin burada nə qədər getdi video? 1 saat 5 dəqiqə bu dəqiqə. 1 saat 5 dəqiqənin imini bu anını 1.01.2.05 yazırsınız və yazırsınız ki, Samir usta, siz mənə dediyiniz sözü burada deyirəm. Yəni, bu time code belə yazılır. O time code-dan göstərdiyin görüm, mən harada nəsə səhv demişəm. Mən də baxım o hissiyə. Deyim ki, düz edirsən, mən o səhv demişəm. Yəni. Prost olar da insanım. Biri geri yazır ki, ay nəlim, nədir, nədir orada? Allah, mən də hafif kirəşdim, videonun bir 10 ay bundan qabaq güləmişim bura, ya 3 ay bundan qabaq güləmişim, yadımdan çıxıqdan orada nə olubdu, nə olmuşdu, ola belədən yadımdan çıxı nəsədir. Başlayam videonu vərəkləməyə, baxıram, belə bir şey yoxdur orada. Əgər nəsə bir şübhəli olan şey varsa da, orada time code yazın, orada time code. 01.030. 0 nə, nə. Yəni, imində time code olan şeyin, örgən də bura, yəni sivil dünyadır, yəni müasir dövrə gəlib çıxmış, bunları örgənmək lazımdır. Artıq Azərbaycan xalqı, mənim Azərbaycan xalqım mərd, mərdanə, güclü olmalıdır. Bir-birinə paxıllığını çəkməməlidir. Bir-birinə paxıllıq hiss eləməməlidir. Bir-birini görəndə belə nəsə demək, o başqa dövlətlərdə insanlar var ki, bir-birinə görəndə belə görüşürlər. Bu Taciklərdə belə bir şey var. Bu necə də mən çox əsas aparam da bu insanlara. Taciklər necədir? Bir dənə sən bir dənə şillə vursun da hamısı yığılacaq. 100 nəfər desə orada, bax bazarın içində 100 nəfər, hamısı yığılacaq, onu kömək eləyəcək. Bizdə yoxdur. Birinə bir şillə vursunlar, bir qratondur baxacaqdır belə. Düz deyək, bəlkə də aslında bəlkə də o 100 nəfər içində bir üçünə çıxar ki, kömək eləyək. Belə, başımı niyə ağırdıram, mənim mal lazımdır. Sək edəcəm, mən də aparacaq onunla bərabər. Orası niyə? Bu yazıq deyil bu. Niyə birbirimizə dayaq durmuruq? Niyə biz itimizi kimsə tapdalanmalıdırlar? Bu yaxından butana. Sözün qubini qoyub birini kəsirəm. Bu yaxından mən olan, insan hər şey deməli deyil, olanları deməli deyil, amma məcburən deyəcəm. 4-5 gün bundan qabaq, 4-5 gün bir həftə bundan qabaq bu Çeçen Azərbaycan konfliktini yaradan şərəfsiz erməni, hansı ki bizim Fuad qardaşımız, elə qardaşlarla mən can qurbandı, bax bu Samir Usta'nın canı qurbandı. Elə insanları mən, mərd mərdanı insanları hansı ki bu problemlərdən qaldırdı, bu söhbəti yatsızdırdı. Yəni. Mən ona kimi Fuadı tanımırdım, yəni görməmişdim, mən bilmirdim. Nəyə görə? Baxın, söhbət, sözün hamısı gəlib bir-birinin şeyini tapır. Nəyə görə mən görə bilməmişdim? Onun üçün gün adam o imkanı yoxdur, jurnalistdir, qazanmır içərdən, o kanalı reklam eləyə bilmir, öz gücünə dənə, yəni belə-belə, o bunu deyə, bu bunu deyə, kanalın 42 min cəmi abunəçisi var. O cilə insanın 42 min, hasilən 42 milyon olmalıdır onun abunəçisi. 42 milyon olmalıdır, belə insanın abunəçisi 42 milyondan daha çox olmalıdır. 42 min abunəçisi var bu adamın. Nəyə görə ki, bu kanalı reklam eləyə bilmir, irad işə bilmir. Həmsində mən. Mən nəyə görə o adamın kanalını görə bilməmişdim? Çünki reklamı yox idi, irəli getməmişdi. Ona da axma kanallar var ki, hansı ki ona irəlidədirlər. Hamısı pulla irəli çəkirlər. Amma biz, yəni mənim kanalımı görənlər, bu da sən gördün, yəni siz də gedir, gördünüz. İndi görürüz da, düzdür, birinci dəfə gördünüz. Baxanlar bilənlər bilər. Hansı ki birinci dəfə görənlər deyir ki, qardaş, bu kanal hava açmışsınız, mən niyə xəbərim yoxdur? Yəni, bu insanın necə xəbəri var? Sizin necə xəbəriniz ola bilər ki? YouTube boş-boşundan, pulsuz. Sizə göstərməyəcək ki, belə bir kanala girin, buna baxın. Mən də kanalım real geçsin, mən də pul qazanım oradan. Və yaxud kimsə də oradan nəsə də bir nəsə mənimsəyə. Mümkün deyil. Yəni, liboy biznesə pul yatırmasan, pul gəlməz oradan. Yəni, bu pul gəlməz arasında keçəcəm onu ona. Fuad qardaşıma baxdım ki, nə bu tək canına heç kimə kömək eləmədi. Tək canına özünü tulladı ortaya. Hansı ki, biz həmin günü ki, orada o insan deyək ki, çatanı vurun. Çatanı da vurdu. Zəng elə ki, bazarda ayaq uşaqlar, ehtiyatda olun. Seçənlər çıxırlar, o cavanlar ortaya. Beynləri qanlı dönə görür. Bu, bizdən düşman duyuyor, amma prosto beynlərini buranı doldurur. Çatanı tapı-tapı atırlar. Hansı ki,
Eşdiğime göre 7 nefer öldürdüler. Hemen 2 günde. Eşdiğime göre. Yani öldürdüler, yaralandılar bilmem. Fakat böyle oldu yani. Ayrıca artık bizim sen başladık ucu şalan arasındaki ne böyle şey olmaz. Bunun bir yolu lazımdı. Korkumuzdan sonra sırrı silahımız var. Vallahi fakat ben aslında değilim. Korkuluruz yani. Silahımız yok, bir şeyimiz yok. Biz davul hemen gelmemişiz. Böyle muharebe hemen gelmemişiz. Silah, topumuz, tüfeğimiz yok. Su adamlık da burada. Sevdiğinden çıkmak korkuluruz yani. Bir tane bu pasajında maşın geçen de oradan bampere sürüyüp mürüyüp kırık tarıltıyla durultuyla derken aha geldiler yani. Böyle bu böyle valla bu size ben baktım çeken adam var ha. Onun için şey de o girmir orada adamdı kimdi tap tutup attı gitti yani. Yani böyle bir şeydi. Böyle bir vaziyet yaranmıştı burada. Bu vaziyeti de Fuad Abbasov Misra TV ekranda okuyun. Hanskin kesin onun kanalına abone olun. Benim ne kadar abonesim var. Halal halal hoş olsun kesin abone olsun. Ona desteği olalım. Hemen gece ben Fuad Abbasov'un halal hoş olsun. İnsan elediğini değmez ama diyelim ki siz de bilirsiniz ki siz de bir olmalısınız. Kestim ben Fuad Abbasov'un kanalında sabah kim yatmamışım bu videonun altında. Rey yazmışım ki gelin Fuad Abbasov'un desteği olalım. Kim desteği olur like eylesin ben burada oturup sizi gözlüyorum. Böyle bir rey yazmışım orada. Oraya desteği olanların hamısı Allah sağ olsun. Sabah kim 101 bin adam yatmamışım sabah kim 101 bin adam. Orada Fuad Abbasov'a desteği yollar. Banş ötükmenle Steve'ler ben böyle göndermişim. Ona bakmışım ki herkeden gönderelim. Fuad Abbasov da bunu çıktı bir neyse günden sonra. Arasak geçenden sonra hayatı tehlikeydi Fuad Abbasov'un. Hemen gün ben zeng elədim. Neyin edim? Ondan əlaqə saxlayabilmem. Çünkü o adam məhvil olarak kalırdı, gizlənirdi. Ki yani bu arasak geçenden kim? Çünkü Erməni şərəfsizlər bunun başına pul koymuşlar. Ki bunun YouTube kanalını bağlasınlar. Bunu deporte eləsinlər buradan. Səs toplayıcılar öz keselerinde arasa da. Neyse bu cel Fuad Abbasov idi. Sağ olsun Azərbaycanın mert, merdanə oğlanları bunu aradan qaldırdılar. Yığılışdıq hamımız. Hələn payına nə düşdü, indi onu deməzlər, nə göndərdik, nə göndərmədik. Burada yığıldıq, servisin müdürü, mən, uşaqlar, hamımız yığılışdıq və oradan Fuad Abbasov Misa TV YouTube kanalında onun kanalına girən insanların hamısını bir-bir göstərdim ki, bankşotu budur, bura göndərin. Bankşotu bura göndərin. Çıxdı özü yəni, iştirak elədi ki, yəni, bu məsahət yığıldı. Hansı ki, mən 4 ildə yığmadığı məsahəti yığdım. Kim ki, köməkli eləmiş, kim dəstək olmuşdu, Allah sana sağ eləsin. Orada bir nəfər YouTube-da videonun altında göstəriş verirdi. Hətta edən köməkli elənlərə də, hər kəsə də mən təşəkkürüm bildirirəm. Mən də buradan Fuad'a özümü tutup deyirəm ki, əgər bu havaqsa da bu videoya baxsan Fuad, qardaş, mən şəxsən samist olaraq bir vətən pərvər, bir vətən oğlu kimi sənin arxanda daimi durmuşam. Nə vaxt istəsən sənlə çiğin-çiğinə döyüşməyə hazıram. Ha vaxt çəkilsə getmək istəsən ki, Samir, götür mənim nömrəmi, mənim kanalımda var. Yəni, əgər bu videoya baxsan, mənim kanalımda var nömrəm. Götür oradan, əgər səsən belə də verə bilərəm. Dostluq edə bilərik, görüş edə bilərik. Çəkiliş lazım olsa, nə lazım olsa mən sənin qulluğunda hazıram. Yəni Azərbaycanın sözünü deməyə, Azərbaycan xalqının, Azərbaycanın maddi, mənəvi gəlirlərini qoruyan bir oğlun arxasında mən durmuşam yəni. Bazardığım qədər, yəni mən deməyim ki, mən şahım, mənim böyük bir insanam. Nə qədər bacarığım var, o da sənin arxanda durmuşam, köməyindəyəm yəni. Və belə. İndi baxın, görün qardaşlar, necə ki, Fuad Abbasov, hansı ki, bu adam tanımır da, yəni bunu mən tanımırdım. Mən tanıdım, gördüm bu, mənim, necə deyim, böyük bir qəhrəman insandır bu. Çünki bu adam pul yığa bilmirdi, reklam olmurdu, kanal reklam yığa getmirdi. Hansı ki, bu 42 min abunəsi nədir? Belə bir insanın, kesin onun kanalına bir baxın. Valla, bax, ekrana yazırım, yenə yazırım. Kesin onun kanalına bir baxın, onun videolarını izləyin orada. Gün orada, Rus TV kanallarında orada ermənilər nədən deyişir bu? Ermənilərə, necə deyim, 4 erməni, 3 erməni, 5 Rus yığışır, bunu
bu adamı söz çatıra bilmir. Bu prezident səviyyəli bir insandır yani. Yani bu özün üstündə bir işləsə prezident səviyyəli bir insandır bu insan. Yani deputat səviyyəli bir insandır. Nasıl ki jurnalistdir. Mən özüm siyasətdən yani bildiyim yerlər var. Yani oxuyuram bütün günüm mən. Mənə lazım olan hissələrini oxuyuram. İnsanın danışıq davranışından, danışıq qabiliyyətindən, elmdən cavab verməyindən bilinir ki, bu insan həqiqətən də çox bir güclüdür. Prosto üstündə işləmək lazımdır. İnsan kasıb olanda paslanaraq qalır. İnsanın yəni mənəvi, maddi mənəvi dayaq olmalıdır ki, bu adam pulsuz heç bir şey almır. İnstitutdur, ailə dolanmalıdır, oxumaq lazımdır. Bax, baxın, bu günləri mənim gəlirim olsa, mənim ailəmi dolandıran ayda 2000 manat, 1000 manat gəlir olsa, mən günün sabahları gedər Almaniyada bütün yəni Azərbaycanda çətini çəkən hansı ki problemlər var ha. Azərbaycanda ki hansı ki insanlar çətini çəkirlər. Avtomobilləri təmir edə bilmirlər. Çülə xərcə borcu. Mən onun çıxış yolunu axtarıb orada oxuyaram onu. Gəlib onu Azərbaycanda heç bir təmənnasız o insanlara onu yayarım, kömək edərəm yəni. Yəni bu da belə bir insandır bu. Fuad Abbasov da belə bir insandır. Bu da necə eləsin? Bu qazanmır. Bunun başqa gəlir YouTube jurnalist, kameranı götür, çiyinə yerə uran çəkir, uran çəkir. Hamıya təqdim verir. Biz yaxşı biz insanlar, yəni yaxşı qardaşlar, hansı ki kiminlə kömək çatılma məsahət tarix köməkli edir. Halal hala xoş olsun yəni. Vallahi canla başla deyirəm halal xoş olsun. Bu insana yəni like eləməyə dəyər yəni. Mən bura like qoy. Kez onun kanalına baba like. Duayını ola like eləyin. Allah haqqı. Azərbaycanın mərd olanlarına halal olsun. Hələ belə qarışdılar. Burada yəni bilmirəm nə qədər uzun oldu, nə qədər maraqlı oldu, maraqlı olmadı. Rəy bölməsində fikirlərinizi yazın. Burada bu canlı yayımızı yekunlaşdırıram. İstəmədən oldu. Amma bura kimi izlədiniz, bundan sonra da izləsəz də olar, izləməsəz də. Bu, mən bu suallara cavab verim, sizə qulaq asın. Başlamazdan əvvəl yenə deyirəm, hər kəs kimkin köməkli edəcəkdir, etməyəcəkdir, hər kəsin Allah canını sevərəsin. O demək deyək ki, eləyən yaxşıdır, eləməyən pisdir. Heç kimə məcbur deyil, onun vəziyyətində yaxşı bilirik. Sadəcə olaraq bu kanalın irəli getməyi bir çoxlarının xeyrinə olacaqdır. Şərtlərini deyim, siz də özünüz bir rəyinizə yazarsınız orada. Baxın, kanal irəli getdi. Məbləğ yığıldı, kanal irəli getdi. 1 milyon, 2 milyon abunəçi oldu. Mən də həvəslənərək qəşək videolar çəkdim. Hansı ki, yükləyən kimi orada 100 min, 200 min, 500 min, 1 milyon baxış sayı oldu. Bu baxış sayılarından bizə gəlir gəldi. Ayda deyək ki, 1000 manat, 2000 manat. Biz bunu büdcə ayıracaq. Düzdür, mənim qazancım da olacaq oradan. Bizim yəni bu çəkdiyimiz xərclər, vergi, sosial, ora, bura. Orada məbləğ yığılacaqdı, yəni büdcə yığılacaqdı. Yəni bu avtomobil sürücülərinin necə ki biz belə mənəvi dəstək oluruq, maddi dəstəyimiz olacaq ki, hansı ki o büdcədən bir hissələr ayrılacaq. Bu gün deyək ki, bu ay 500 manat, 1000 manat ayrıldı. Bu 500-1000 manat kimisə də avtomobili təmir üçün xərclənəcəkdir. O da daha imkanlı adam yox ha. Kimin ki imkanı yoxdur, kasıbdır, yəni yığdıra bilmir motorunu, biz onu çəkilişlə, video çəkilişlə o məbləğə aparacaq, o insana verəcəyik, göstərəcəyik ki, bu Samursa kanalından bu insana bütün abunəçilər adından, yəni orada hamının xeyri var, orada hamının köməyi var, hamının dəstəyi var. Bütün abunəçilər adından, Samursa kanalından göndərilən məbləğdir, alın, avtomobilinizi təmir edin. Bir yada gedəcəklə bir yerdə ETS-lərini, zapestan alacaqlar, hər şeyini alacaqlar. O standa orada əgər necə deyim ürəyini öz istədiyi olsa pulsuz eləyəcək, olmayacaq onda haqqını verəcək, orada adamın avtomobili təmir olunacaqdır. 200 manatlıq iş, 500 manatlıq iş, maksimum yəni 5 manatlıq iş, yəni ondan artıq olmayacaq. Yəni belə bir plan da var. Planlar hamısı yazılıb, hamısı bir senaryo kimi yazılıb. Sadəcə olaraq yerinə yetirmək üçün hər şey etmək lazımdır. Valla, 1 manat, 1 manat. Deyəndə dildə biraz dilənçi kimi ad gəlir. Onda dilənçi adlandırlar mənə. Onlar öz işlərdir. Allah gönlümə baxır.
Ama utandırıcı bir aldı 1 manat. Ama 1 manat bilin ki sizin için bir benim için yani 1 manat azdı. Mənim üçün 1 manat, sizin üçün 1 manat belə çox ola bilər. Amma ümumi yığılışanda 10 min abunəsi, əgər hamısı aktiv olsa, bəhəs 1 manatdan göndərsə, görün bu nə qədər büdcə eləyir. Əgər büdcəmiz bizim milyonu keçsə, hətta bir hansısa da bir, necə deyim, kasıb bir ailəni, hansı ki, baxırım hər gün orada, gedib çəkirlər orada. İnsanlar evsiz, eşsiz qalırlar, çörək tapa bilmirlər. Orada bir ailə gördüm o günləri mən, Allahım, bunu qoyub keçdim bura. Bir ailə gördüm, bir vaqonun içində yaşayırlar. Amma vaqonun içində yaşamağına baxmayan o qədər şəndilər, o qədər şən ailədirlər. Az qaldım, deyəm ki, gəlin, valla, bizim otağın birində qalın. Valla, billah. Amma baxdım ki, bu 2013-də çəkilmiş bir şeydir. Nə bilmirəm, oran nömrəsi haradadır, necədir. Qolaba, mənim məhəlləmdə boş yer var. Verəm gəl, onda bir küncündə bir dənə yer qalın, elinizə ev tapana kimi gəl, qalın, orada bir dənə tikin, bir dənə yer qalın orada. Prost, mənim imkanım yoxdur da bir yetikməyə. Yəni, belə bir insanlara köməli deyə bilərik. Yəni, bizə onu müdaxilə eləməsələr bu işlərə ki, siz kimsiniz, kiməsə köməli edəsiniz, amma bu bir insanlıq borcudur. Eləməliyik. Allah, heç kim dünyadan heç nə aparmayacaq. Bazadıqca yaxşılıq, yaxşılıq, yaxşılıq. Yaxşılıq həmişə həyatda yazılacaq. Bunu heç kim bilməsə də Allah biləcəkdir. Yəni o göydəki Allah biləcək ki, sən bu yaxşılığı eləmişdin. Kiməsə də sən də orada bir belə də olsa sənin köməyin çatdı kiməsə də. Kimsə də alqışını aldı. Sənə Allah onun əvəzini verəcək, sən onu bilməsən də. Keçək indi. Burada yekunlaşdıq. Allah söz çoxdur, danışsam 5 saatlarımın qutarası deyil. Amma bilmirəm, nə qədər kim məni boyda izləyir burada. İzləyənlərə dəstəkləyirəm, həvəskarlara dəstəkləyirəm, dəyər verən insanlara dəstəkləyirəm, bağırıma basıb öpürəm, mənim qardaşlarımdır hamısı. Kim ki, işə gidəsidir, izləmək istəyir, yəni də onları da dəstəkləyirəm. Kim ki, deyir, bu nə danışır, söndürür, Allah, işinizi Allah onarsın sizin, Allah işinizi, yolunuzu açıq eləsin. Yəni də heç bir pis fikirlə, niyyətlə demirəm, yolunuz açıq olsun. Keçək indi burada bu qardaşımızın bizə yazdığını. Salam usta, çox sağ ol. Usta, maşın X5 tok itkisi var. Axtardıq, tapdıq, dinamonu ayırdıq, maşın bir gün qaldı, akkumulyatoru yoxladıq, azalmır. Əksini artır. Aşıqqa dinamo verir. Silirəm, getmir. Hamısını... silib birdən dinamodan başqa. Hamısı silinir birdən bir dinamodan başqa. Qardaş, salam, bağışda da saat 4-ə qalıb 20 dəqiqə. İndi sizə cavab verə bildim. Üzr sayın. Dinamon birinci növbədə siz testinə yoxlayın, görün nə qədər zarətka verir. Yəni, İşıqları yandırın, söndürün, peçi yandırın, naqruzka verin, sükanı hətta sağa diriyin. Belə testlərindən, bir normal testlərindən zarekanı yoxlayın və video çəkilişdən sizə nömrə verəcəm, o nömrəyə göndərərsiniz. Bir dənə baxım, görüm orada nədir problem, məsazlıq nədir orada. Yəni, boş-boşundan belə heç nə dəyişməyin. Saat 4-dür. Nəsə, bir kisən cavab verək ki, kim açıdaq gedək. Növrə göndərim buna. Pirus. Kim də səsə növrəni ekrana yazıram. 7-925-227-66-16. Nəsə, hamısına cavab vermişəm, baxın. Bir dənə üç nəfər qalıb da burada. Üç nəfər qalıb burada. Bunlara da cavab verim. Amma mən yekunlaşdırım, artıq gecdir. Sabah saat 8 tamamında işə qalxmalıyım. Oldu qardaşlar. Sağ olun. Allah hər kəsdən razı olsun. Hər kim ki dəstək olur. Bir gənə qalmayın. Xahiş edirəm bu kanalın İləri getmək üçün əlinizdən gələni eləyin.
kimi maddi, kimi mənəvi, kimi paylaşmaqla, kimi dediyim kimi reklamları söndürməməklə, kimi videona axıra kimi baxmaqla, kimi videonu yəni necə deyim, daim dalbada izləməklə, yəni ki, baxdı, yenidən bir də başdan baxdı. Bunun hamısı kanalın irəli etməyi, reytingin üçün plusdur. Yəni ki, YouTube avtomatik olaraq bu videonu yəni üstün sayacaqdır. İndi çox adam abunə ola bilmir. Abunə olmaq üçün orada abunə nöqtəsini basırsınız. Əgər siz qeydiyyatdan keçmişsinizsə də çətinlik çəkməyin. Oradan qeyd 1-3 dəqiqə vaxtınız gedir. Bir dəfə qeydiyyatdan keçirsiniz, bir dəfə abunə olursunuz. Amma daimi like eləyə bilirsiniz. Əgər kim ki abunə olmuşsa da o adam nə rəy yaza bilir, nə də ki like eləyə bilir. Yəni belə bir bölmə var. Kim ki rəy yazsa deməli o abunə olmalıdır mütləq. Çünki onun abunəliyi olmalıdır. Çünki qeydiyyatdan keçməyincə abunə olmaq abunə olmayınca yəni rəy yazmaq olmur. Mütləq bunu eləyin. Videolarımızı sosial şəbəkələrdə paylaşın. Bir yana qalmayın. Çoxlar eşidirlər, qulaq ardına verirlər. Üzr istəyirəm ifadəmə görə yəni ki, yəni eşitməzliyə vururlar. Bunun hamısı minuslu kanalımız üçün. Baxın, bizim bir başqa kanalımız var. Mətbəx hesablarıdır. O kanalda yəni ki, yəni evdən şirniyyatlar zat pişirirlər belə. Oradan da marifləndirici mətbəx resepləri kanalıdır. Marifləndirici, yəni tortlar necə pişir, şirniyyatlar necə pişir, yəni bəzi ev şeylər necə pişir. Bunun hamısını pişmə anını göstərir orada. Artıq o kanal bir aydır asılıbdır. Maşallah gəlib mənim kanalımı keçib. Yəni ki, 7 min əsəb. Mən 2013-də əsəmirsəm, açmışam həmən bu kanalı, Samüstü kanalını. 2017-dən video yükləyirəm. Amma bu Mətbəx Resepləri kanalı 2018-in yarısında açmışam. Yəni ki, arası bir ili tamam olmuyordu. Artıq 7 min abunəsi var. Hər bir videosuna ən az baxılandı 4000-5000. Yəni ki, reyting tutubdur orada. Hansı ki, trend məsələsi var da, yəni ki, o YouTube kimi sesli, irəli atdığı gedir. Yox, gördük ki, orada yaxşılar hamı yavaş-yavaş dağıtırılıyor. Siz də bazarın ki, bu kanalı YouTube yavaş-yavaş dağıtırılamasın. Və qabağa turlasın. Sağ olun, özünüzə yaxşı baxın. Gecəniz xeyri qalsın. Uzun da olsa, bura kimi izləyənlərin də, hər kəsin, Allah canı çağ eləsin, izləyə bilənlərin də, izləyə bilməyənlərin də, kimi işə getməlidir, kimi yorulubdur. Və sonra baxa bilər, ola bilsin. Bu reaksiyanı bir ay ərzində eləməliyik. Bir ay ərzində əgər kanalın irəli getməyində biz yəni bir ay ərzində 10.000 artır, 10.000 abunə çata bilməsək artıq kanalımızı bağlamalı məcbur olacaq. Çünki 457 videoya qarşı 10.000 abunəsi var. Video cəmizimi yüklənən kimi canlı yayımda 18-20 nəfər, 20 nəfər, maksimum 40 nəfər baxır canlı yayın 10.000 abunəsinin. Ona 10.000 abunəçisi olan kanalın canlı yayımda 40 nəfər baxmaq gülməlidir. Yəni, fakt gülməlidir. 10.000 abunəçisinin olan videonu hansı ki 40 nəfər baxır cəmizimi. Və videonu yükləyəndən sonra 2 saat ərzində ən azından 5.000 adam baxmalıdır. Bunun cəmizimi 600-700 nəfər baxır. Yəni, bu say sıfırdır. Sıfıra bərabərdir. YouTube 1 ay bizə yəni, vaxt qoyur. 1 aydan sonra yəni kanal demək olar ki, ölü, bir leş, meyit. Yəni bunu diriltmək mümkün deyil. Yəni ölünü diriltmək necə olur ki? Yəni, ölmüş bir insanı diriltmək mümkün olmadığı ki, bu kanalda diriltmək mümkün olmuyor. Yəni. İstəsən reklam belə, istəsən neyinsən yəni, YouTube-un gözündən düşür yəni bu kanal. Mən də məcburu yavaş-yavaş, düz bağlanmayacağım sırazım. Və yavaş-yavaş o videoları bir-bir oradan yükləyəcəm, siləcəm videonu oradan. O videonu Rus kanalımıza tərcümə edib, yəni öz dilim, özüm danışaq, Rusdan danışa bilirəm. Videonu qoyacağım, diktovat edib, Rusdan danışıb, Rusdan tərcümə edib, göstərəcəm Rus kanalımıza. Və bu Samusta kanalını tamamilə bağlayacağım. Oradakı kanalımızın adı da Megasto Auto-dur və o kanalın adını dəyişib qoyacağım Megasto Auto, Samir Usta. Su. Yəni, baxıram ki, Azərbaycanda bu kanala baxan olmadı, kömək eləyən olmadı, dəstək eləyən olmadı. Deməli, bu kanalı burada yaşatmağa dəymir. Yəni, hər bir biznes ziyan eləməmiş yarısından geri gətirmək lazım. Çünki mən hər videoya ən azından çörə turlamam deyəndə 2000 rubl pul xərcləyirəm.
2000 rublunda bizim pulundan 50 manat, 55 manat pul eləyir. Hər video mən burada pul xərcləyirəm. İndi siz inanın, siz inanmayın. Yəni ki, montajına, internetinə, sürətli internet alıram. Mənə lazımdır, hər ay 2000 rubl mən internetə pul verəm. Yəni videonu yükləmək üçün, sizə yazmaq üçün, eləmək üçün mən 2000 rublu internet aldım. Amma mənə belə telefon üçün, ayda bax, baxın Moskvada, telefon üçün mən 300 manatlı internet pulunu bəs edir. 2000 manat internetə mən ayda pul verirəm. Bu bir. Avtomobil gəlir, deyirəm, burası dalını uzatdım, hələ sağollaşmışdım burada. Deyirəm, biləsiniz, avtomobil gəlir, təmir edirəm, baxıb ki, çəkiləsi videodur. Deyirəm, qardaş, işinizin qiyməti 10 min eləyir, məsəl üçün. Mən sizin işinizi görəcəm 7 minə və ya 6 minə. Amma avtomobili saxlayın da axşamı. Deyir, niyə? Deyirəm, bizim belə kanalımız var, marifləndiricidir. Və biz bu videonu çəkmək istəyirik də, bax, 3000-də 10-a yer keçdik sənlə. Eləsə o razılaşır. Eləsə deyir, yox, razılaşmır, deyir, yox. Mənim işim gücüm var, 3000-də istəmirəm, 10 minə verirəm, maşımı tez ucat, mən çıxım yedim. Bu heç. Kim ki razılaşır, 3000-dən oluruq, avtomobili saxlayır axşama. Və başlayırıq işləməyə, çünki avtomobili düzəltməliyəm biz. Düzəltməliyəm, video çəkməliyəm, sabah video hazırlanmalıyəm. Digər avtomobil gələndə mən onu qəbul edə bilmirəm, çünki bu avtomobili düzəltməliyəm. Atqaz eləyirəm. 3000 burdan belə getdimi? 1000 belə, 2000 belə, 3000 belə, çünki mən çəkiliş mənim vaxtım aparır. Hal ki, mən avtomobili düzəldirəm 1 saat yarıma, düzəldirəm 3 saat yarıma. Baxın, çəkirəm, söhdüm, çəkirəm, söhdüm, çəkirəm, söhdüm, belə, bu formada. Yəni, bilmək istəyirsə, bunu burasını da dedim. Yəni, bu qədər. Artıq gizdir, gözlərim yumulur. Gözlərim artıq yumulur, saat 4-8 dəqiqə qalıb. Gecəniz xeyirə qalsın, sağ olun. Sağ olun ki, izlədiniz. Dediklərimi nəzərə alın. Bu kanalda yaşadıq. Sizdir, mənli. Mən həm çəkirəm, həm vəsait qoyuram. Amma bunun inşallah bir gün xeyrini görəcəksiniz. İnşallah gələcəkdə belə sürpriz, baxın, belə bir sürpriz var, onu demək istəyirəm. Onu gələn videomuzda çəkiliş edib, yəni vlog çəkəcəm, onu deyəcəm sizə. Harasa bu yaxınlarda Azərbaycana gəlmək istəyirəm və fikirləşirəm bir dənə sürpriz oyun. Gördüyünüz o diagnoz kapatını görürsünüz orada. O diagnoz kapatı var, adını da demirəm. Diagnoz kapatı sürpriz kimi bir dənə Bakıda bir yer təyin edəcəyik və orada hamı yığışacaqdır ora. Yəni ki, abunəçilərdə mən çəkiliş eləyəcəm. İndi post bilmirəm, necə eləyim ki, onu birinci gələnə mi verim, axırıncı gələnə mi verim, nə formada suala cavab, sual verim, o sual gələ burada cavab verənə mi deyim, yəni o diagnostik aparatını ona verəcəm, 150 manat, 200 manat qiyməti var. Yəni bu hələ onu hazırlaşıram, bu hələ ikinci plandadır. Yəni belə-belə sürprizlərim soğulacaq, yəni xeyrini görəcəksiniz kanalım. Sağ olun, gecəniz xeyri qalsın, 4 tamamı az qaldı, tamamladıq. Özünüzə yaxşı baxın, texnika düzələn şeydir, pul hamısı gələr gedər şeydir, əsas hörmət, qanacaq, mərfət, danışıq qabiliyyəti yazanda yazılarınıza diqqət edin, hələlik like eləməyi unutmayın.